Salam, hörmətli kanal izləcilərimiz. Bu gün sizə Masazır qəsəbəsində Masazırın girişinə yaxın, Azal City marketin arxasında belə bir 3 e, otağlı həyət evi təqdim edirəm. Evin ümumi görünüşü bu formadadır. Yerdən kürsülüdür. kifayət qədər həyəti var. Yəni rahatlıqla 2 maşın rahat həyətində girə bilər. Evin dörd bir tərəfinə keçmək mümkündür. Evdə hal-hazırda yaşayış var. Tam dolu evdir. Yəni hansı sənədi, kombisi, quhna mebli, hər şey hazır vəziyyətdədir su çəninə qədər qoyulub. Qeyd etdim ki, yerdən kürsülüdür və zirzəmsi var. Zirzəmsinə rahat keçmək mümkündür. Baxın, orada zirzəmi yeri var. Ev çox təzədir, satılır, çox da uyğun qiymətə təklif olunur. Yəni real alıcılara qiymətdə endirim gözlənilir. Baxın, həyətim bu formadadır da yeri. Davam məhldədir, yəni qonşular, azatlar, hamısı sakitcilikdir. Əlavə narahatlıq yoxdur. Evin qazı, suyu, işığı, kanalizasiyası, telefonu, interneti hər bir sistemi var. Keçə evin içini və otaqları ilə sizi yaxından tanış edəyəm. Biz evin girişindəyik. Baxın, gördüyünüz kimi evin girişi bu formadadır. Koridordur. Koridordan otaqlara açılan qapılar var. Deməli bu sol tərəfdə olan bir otaqdır. Otağa əşyalar yığıblar, ona görə otaq biraz darıxca görünür. Yəni normal önlərdə olan otaqdır. Sadəcə əşyası çox yığılıb deyə görsən. Mən evdə diqqət etdiyim kimi yaşayış var. Baxın, bura qonaq otağıdır. İrəpuldur. Burada bir qəşe, qonaq otağı var. Yəni bir ailə üçün tam bəs edəcək bir e, evdir. Bura yataq otağıdır. Qiymət də çox münasibdir. Cəmi 39.000 manat təklif olunur. Yəni bu qiymətə 3 otağlı ev tapmaq hal-hazırda biraz çətin məsələdir. Bura da hamam otağıdır. Hamam da tam təchizatlıdır. Bütün aksessuarlar quraşdırılıb. Burdan koridorun görünüşünü bir daha sizə göstərim. Sizə evin mətbəx hissəsi ilə sizi tanış edeyim. Bura evin mətbəx hissəsidir. Mətbəx mebeli ev sahibi tərəfindən evdə saxlanılacaq. Mətbəxinin də yeri poldur. Bütün dörd divar qoşa daşdır. Kombi radiatorlar bağlanılıb. Kombisi qalacaq, mətbəx mebeli qalacaq. Yəni artıq əşyaları istəsaz, onlar da danışıb razlaşmaq mümkündür. Kanalı abunə olmağa, videolarımızı izləməyi bəyənməyi unutmayın. İzlədiyiniz üçün təşəkkürlər.